Bu cür tipli dərmanların satışı bölgələrə də ayaq açıb. Bu dəfə Yevlaxda olduq. Burada psixotrop dərmanların açıq bazarının şahidi olduq. Ən maraqlı məqam isə aptekdə satıcı qadağan olunmuş tramadol dərmanını adi ağrı kəsici kimi olduğunu bildirir, gəncin məhv olduğunu bilə-bilə utanmaz-utanmaz izah edib satır. Aptekə yaxınlaşırsan və ad çəkmədən bir paçka verin deyirsən. Satıcı sənin nə istədiyini bilir və dərhal narkotik vasitəsini sənə uzadır. Halbuki bu cür dərman yalnız reseplə satılmalıdır. Haqqında danışdığımız dərman tramadoldur. Reseplə satılmalı olan psixotrop dərman vasitəsi Yevlaxda bir neçə aptekdə açıq şəkildə istənilən şəxsə satılır. Bakupresin reportoru Yevlaxda bu cür dərmanların satıldığı apteklərdə olub. Müşahidələr zamanı məlum olub ki, tramadolun əsas alıcıları gənclər və orta yaşlı kişilərdir. Görəsən, Yevlax polisi hara baxır? Niyə bunun qarşısı alınmır? Bir balaca rayonda buna nəzarət etmək bu qədər mi çətindir? Bir paçka verin. Nə qədər? Bir paçka. Lirka olur, yoxsa bir dənə bu dancaq. Lirka nədir? Qədə sən deyə sənə. Bunun şey, 300-lüyü. Yox, bir dənə bu gəlir. Bir dənə bu gəlir, elə? Bir dənə bu gəlir. Yaxşı, çox sağ ol. Allah, dərman var xala. Tramadol. Əlini şeydə. Bir paçka. Lirika olur. Kontrama. Bizdə məsələn, bazadan nə verirlər o olur. Əldə gələn şeylər hansına ki problem var. Aha. Polis tuta bilər. Onları satmırıq. Hə. Bundan başqası nə var indi? Heç nə. Bir dənə tramad. Hə, heç nə, heç nə. O birlər bunu depodan götürürük, nakladno ilə gəlir. Yəni aha, buna statiya yoxdur. Hə. Bu belə nakladno ilə gəlir. İlham Əliyevin qərarı var. Bunun şeyi yoxdur orada. Nədir? Tutqusu. Hə. Yəni gəlib görsələr, mən bunu sağır kəsdi kimi satmışam, məni tuta bilmirlər. Amma dedikləriniz var, hə, onların hamısına tutku var. Bunu niyə Bakıda biz alırıq, tuturlar axı çıxır o aptekdən bizə? Bunu hə, bilirlər ki, bilmirsiniz qanunu. Hə, ona görə, elə? Ağrı kəsici dalmışam, ağrıyıram, nə deyə bilərsəm, apar nə deyirsən de. Aparacaq, yazıb, poz eləyəcək, baxacaq ki, şey yoxdur, statiya yoxdur, boş deyəcək. Hə, başa düşdüm. Yaxşı qalın, sağ olun. Amma o günləri təyir edin.